Hər kəsə salamlar. Gördüyünüz kimi bura Union Square-dır. Yəni Times Square-dan sonra New York-un ən sıx yeri. İndi saat burada sabahın, yəni səhərdir, saat 11:00-dir. Çox sakit yerdir. Hərdən gəlirəm mən bura, sakit olduğu üçün. Deməli belə, sizə bugün yəni çox saylı sualları nəzərə alaraq nə barədə danışacağam? Sürücülük vəsiqəsinin alınması. Sürücülük vəsiqəsinin alınması, yəni bir çox insan elə düşünür ki, sürücülük vəsiqəsini almaq üçün green card sahibi olmaq lazımdır və yaxud tələb olmaq lazımdır, vətəndaş olmaq lazımdır. Əslində, Amerikada turistlər də sürücülük vəsiqəsi ala bilər. Yəni, çox sadə prosedurdur, o qədər çətin bir şey yoxdur. Sürücülük vəsiqəsi almaq üçün nə etmək lazımdır? New York'un tələblərinə görə sürücülük vəsiqəsi. Yəni hər ştatda fərqlidir. Bu qaydalar fərqlidir. Mən New York üçün danışıram. Deməli 6 xal lazımdır. Bu 6 xalı bizə nə verir? 3 xal bizim pasportumuz və vizamız. Yəni ikisi bir yerdə 3 xal. 2 bank hesabı olmalıdır. Yəni bunlar hərəsi 1 xaldır. Amma biz DMV-yə, yəni bu sürücülük vəsiqəsi verən rəsmi orqana 2 karta təqdim etmirik. Bir kart, bir statement. Bir bankın kartını təqdim edirik, digər bankın statementini təqdim edirik. Bu 5 xal və bir də bil olmalıdır. Sizin adınıza hər hansı bir kommunal çek. Bu işıq da ola bilər, su da ola bilər, hətta Wi-Fi da ola bilər. Əsas bil olsun. Bu toplamda eləyir 6 point və bir də xal SSN deyə bir şey var burada, Social Security. Social Security mərkəzindən məktub almalısınız ki, həqiqətən Social Security yoxdur. Yəni, Social Security-dən istifadə etmirik. Bu ayədə məktub alırsınız. Düzdür, bu xal olmasa belə ən vacib şeylərdən biridir. Yəni, bu olmalıdır. Sonra bu sənədlərlə yaxınlaşırsınız ən yaxın DMV-yə, yəni Department Motors Vehicles. Yaxınlaşıq sonra sənədləri təqdim edirsiniz və elə həmin anda da imtihana girirsiniz testdə. Testdə yəni çətin deyil. 20 sualdır. 20 sualdan 14-ün yəni yazmaq kifayətdir ki keçəsiniz. Məsələn mən 20-sindən 14-ün yazdım, keçdim. 6 səhv, 14 düz. Bu bazada da ki, yəni var, getməmişdən hazırlaşa bilərsiniz. Həm pulsuz kitab götürüb oxuya bilərsiniz, həm də internetdən hazırlaşa bilərsiniz. Bundan sonra, yəni bizim Azərbaycanlıların YEZ-da kimi tanıdığı road test var. Mən hələ road testi gələn həftə gedəcəm. Deyilənə görə çətin olur, amma hər halda keçmək olar. Yəni birinci cəhdə olmasa da, ikinci cəhdə keçmək olar. Rüsumun da deyim, 73 dollar 50 sent ödəyirsiniz, sonra YEZ-də ya da 10 dollar ödəməlisiniz, road testdə də 10 dollar ödəyirsiniz, internetdən appointment alırsınız, seçirsiniz. Bir şey demək yadımdan çıxdı, test imtihanı keçəndən sonra sizə onlar 2 həftə ərzində drive license göndərirlər, amma bu learner permitdir, yəni siz bundan avtomobil idarə edə bilmərsiniz. Yalnız kimsə sizin yanınızda olur, o halda idarə edə bilirsiniz. Learner permit, ondan sonra YEZ-danı keçəndən sonra əsl sürücülük vəsiqəsi alırsınız. Yəni, əslində çətin bir şey yoxdur. Turistlər belə ala bilər, yəni avtomobil idarə edə bilərlər. Sağ olun, əgər bir faydalı məlumat verə bildimsə, nə xoş mənə. Kanala da abunə olmağı unutmayın. Sağ olun.